torpağı vətən edən şəhid qanıdır. 30 ilə yaxın düşmən tapdağı altında qalan vətən torpağının hər daşına, hər ağacına şəhid qanı çilənirdi. Həyat eşqi aşıb daşan gənclərin də, övlad sahibi olan orta yaşlı insanların da, bir sözlə, uşaqdan böyüyə hər kəsin amalı biriydi. Heç kəsin gözü arxada deyildi. Ruh yüksəli, yüksək səviyyədədir. Döyüş qabiliyyəti çox yüksəkdir. Rəşidli ordumuz Cənab Ali Başkomandanın rəhbərliyi altında işğalda olan torpaqlarımızı azad etməkdə davam edir. Bir gün başına nələrin gələcəyini təxmin edən düşmən isə bu illər ərzində yalnız müdafiə olunmaq barədə düşünüb. Hektarlarla ərazidə gizlənə bilmək üçün səngər qazıb, bunkerlər yaradıb. Bu isə ordumuzun işini çətinləşdirsə də, əsla ləngidə bilməzdi. Müdafiə Nazirliyi saat 10:00-da ordumuzun Cəbrayıl rayonu istiqamətində tam üstünlüyü ələ keçirdiyini bildirdi. Həmçinin işğaldan azad olunmuş Şükürbəyli kəndinin yeni video görüntüləri yayıldı. Düşmən isə məğlubiyyəti həzm edə bilmir, daha uzaq mənzilli raketlərlə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli və Cəbrayıl rayonlarının kəndlərini atəşə tutmaqda davam edirdi. Saat 12:00-da Müdafiə Nazirliyi düşmən texnikasının məhv edilməsinin növbəti video görüntüsünü yayımladı. Günorta saatlarında isə cəbhənin müxtəlif istiqamətlərində düşmənin dayaq nöqtələrinin ələ keçirildiyi haqda məlumat verildi. Elə həmin gün növbəti dəfə Ermənistan Silahlı Qüvvələri ağır artilleriyadan Ağdam rayonu müxtəlif istiqamətlərdən atəşə tutdu, nəticədə bir nəfər həlak oldu. Saat 15:00-da isə düşmən Tərtər və Füzuli rayonlarının yaşayış məntəqələrini atəşə tutdu. Ermənistana məxsus pilotsuz uçuş aparatı Ermənistan-Azərbaycan dövlət sərhədinin Axsafa rayonu sayəsində uçuş keçirməyə cəhd göstərərkən vuruldu. Həmçinin ordumuzun atəşi nəticəsində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edildi. Məğlub edilən Ermənistanda daxili xaos böhran vəziyyətinə çatırdı. Qarabağ ərazisində qanunsuz məskunlaşdırılan xeyli sayda insan Ermənistana axışır, İrəvan isə onları müxtəlif bəhanələrlə geri qaytarmağa çalışırdı. Ermənistanın dövlət və ordu rəhbərləri yenə də itkiləri gizlədir, xalqı hər şeyin yaxşı olacağına inandırmağa çalışırdılar. Qarşıda düşmən ordusunu tam məğlubiyyətə aparacaq 33 gün gözləyirdi.